Əmək və Əhali və Sosial Müdafiəsi Nazirliyi bu müddət ərzində, müharibədən sonraki dövr ərzində böyük işlər görüb, bunu hamı bilməlidir. Və müharibədə əlil olmuş, demək olar ki, bütün hərbçilərə ən müasir protezlər artıq onlar təmin olundular. Dördüncü nəsil protezlər. Bu protezlər ki, insan rahat yaşaya bilər, gəzə bilər, hətta futbol oynaya bilər, qaça bilər. Bunu biz edirik. Çox bahalı texnikadır və o texnologiya elədir ki, o vaxt aşırı dəyişdirilməlidir. Biz bunu edirik və edəcəyik, çünki öz sağlamlığını itirmiş hərbçilər dövlət tərəfindən qayğı ilə daim əhatə olunmalıdır. Dövlət bunu edir və yerlərdə məmurlar da bunu heç vaxt unutmamalıdır.